Hamıya salam. Bu yine isə magistratura 2011-ci ilin qəbulu məntiq suallarına baxırıq. Demək, birinci sual yenə açıq sualdır. A ilə senin cəmi 120. Yazıram bir qıraqdan. A ilə senin cəmi 120. Demək, cədvəldə başqa nə var? A ilə B-nin cəmi 3C. A ilə B-nin cəmi 3C və B ilə C-nin cəmi 5B. B ilə C-nin cəmi 5B. Yəni bu cədvəldə veriləndir. Cədvəldə bunlar verilmişdir. Bizdən soruşur C üstəgənsin B neçədir? C üstəgənsin B neçədir? Mən də verilən bu üçdən tənlikdən nə eləyə bilərəm? Belə rahat üçüncü tənlikdən B-ləri silərəm hər tərəfdən. Anlar ki, C bərabərdir 4B-yə. 5B-dən bir dənə B-ni çıxdım. C bərabərdir 4B-yə aldım. C 4B-dirsə, ikinci tənlikdə yerinə yazsam, ikinci tənlikdə burada yerinə yazsam, C-ni yenə 4B qoysam, olar belə bir şey. Bərabərdir 3 vurulsun 4B. Yəni C-ni yenə 4B qoydum. Yəni 12B. Olar 12B. İndi yenə hər tərəfdən bu B-ləri silsəm, anlar ki, onu da bu tərəfdən yazıram, yuxarı hissədən. A bərabərdir 12B-dən 1B çıxır. 11B-yə. A-nın da 11B olduğunu gördüm. A-nın 11B olduğunu görəndən sonra, A-nın, bir də C-nin qiymətini biləm də mən, aparıb birinci tənlikdə yerinə yazsam, anlar belə bir şey. A-nın yerinə 11B üstə gəlsin. C-nin yerinə 4B. 4B. Bərabərdir 120-yə. İndi bura alınır məndə 11B, 4B. Bizdə eləyir 15B. Bərabərdir 120-yə. B də buradan bərabərdir 8-ə. B-ni 8 tabandan sonra mənə C lazımdır. C-ni də taparam ki 4 vurur 8. Yəni 32. C-ni də 32 tapdın, B-ni də 8 tapdın. Mənə istəmişdi ki, C üstə gəl B. C səndə 32, üstə gəlsin, B səndə 8. Elə cavabımız 40. Yəni, açıq sual edir, cavab oldu 40. İkinci sualda məsələdir. Qrupda 10 tələbə var. Qrupda 10 tələbə var. Onlardan 7-si magistraturaya daxil olub. 7 nəfər daxil olub. Magistrant qızlar, yəni magistra daxil olan qızlar, qrup tələbələrinin yarısından çox deyil. Tutaq ki, yarısıdır. Qrup tələbələrinindir, yəni onun yarısı. Tutaq ki, magistrant qızlar 5-dir. Yəni yarısıdır, tutaq ki, yarısından çox deyil də 5, yarısıdır. Sonra magistrant oğlanlar. Magistrant oğlanlar qrup tələbələrinin 5-də 1-dən çox deyil. Tutaq ki, 5-də 1-dir. Onun da, qrup tələbələri 10-dur da, onun 5-də 1-i bizdə eləyəcək 2. İndi 5 dənə magistrant qız var, 2 dənə magistrant oğlan var. Həqiqətən düz gəlir də 7 nəfər magistrant olur. 7-si magistratura daxil olub. Deməli, qrupda neçə qız var sualına, neçə qız qrupda daha doğrusu neçə qız magistratura daxil olub sualına cavab versək, biz onlar 5. Çünki magistrant qızı 5 qəbul eləmişik. Cavabımız olacaq açıq sualda 5. 3-cü sual ədədlər üzərində hesaba mənə aid bir sualdır. Deməli, verilən 4 dənə simvol. Burada 4 dənə simvol verilib. Bu simvollar 0-dan böyükdür, 9-dan kiçikdir. Yəni 1-8, 1-dən 8-ə qədər, 1-8 daxildir və bir-birindən fərqlidir. İndi görək, nə eləyə bilərik? Bax, bu 2 dənə nümunədən 32 və 28-dən istifadə eləsək, hər ikisində ortaq vuruq, deyək ki, ən bədayaqda 2 götürə bilərəm də. Mən də burada başqa şey görürəm bu 32 olan yerdə. Baxın, 32 olan yerdə mən 2 dənə eyni simvol görürəm. Bir bu, bir də bu. Bunların yerinə mən 2 versəm, 2 vur 2, 4 edəcək. Gəlir, bu 8 olsun. Buna 2 versəm, bu 2 daxı, mən bunu bax, belə eləmişəm. Bax, bunları 2 vermişəm, 8 vur 2, vur 2, 32 ödüyür. Buna indi 2 verdiyikdə, bu birisi simvolda eyni şeydir, 2-dir. İndi 2-dirsə, 2-ni nəyə varanda 28 eləyər? 14-ə. Bu ikisindən hasil 14-ü mən yerdə qalan rəqəmlərdən yarada bilməyəcəm. Ona görə, həmin simvol 2 yox, biraz böyük ədəddir. Lap böyük də yox, 4 olar. 4-ü 4-ü 16, deməli, bu birisi 2-ymiş. 2 vur 4, vur 4, 32. Deməli, bu səndə 4 imişsə,
Bu iki tane yerde kalan symbol da 4'ü neye vuranda 28'e 7'ye. 7'nin neden yaratabilir? Yani 1 vur 7 veya 7 vur 1. Onun önemi yoktu. Ben buna 1 desem, buna 7 desem, buna 7 desem, buna 1 desem. Menden verilen sualda onun önemi yoktu. Çünkü ahırda toplanacak. Bize deyir ki verilen birinci symbol yazmıştım. 4 onu topla. Ötesi de yazdım. Bir de bu birisi symbol. Tutak ki 1 üstte gelsin. Bir de diğer symbol 7. Yani burada önemi olmadığı için. Buna 1 7, 7 1 de diyebilirim. Fərqi yoktu. 1 üstte gel 7, 7 üstte gel 1 fərq eləmir ona göre. Mötezden bağlayırıq ve bölünsün. Deməli 2'ye. Bu symbolda 2 tapmışdıq. Bərabərdir. Demek 5, 12, 6'ya. Açıq sualın cevabı oldu bizde 6. Üçüncü sualda. Dördüncü. Dördüncü de bize deyir ki. Ben səliqəyə salım buraları. Dördüncü de bize deyir ki. Eğer firmaya, işe götürən firmaya 30 nəfər işçi götürülsə. Tutaq ki bu firmada X nəfər işçi var idi. X nəfər işçi var idi. 30 nəfər gəldisə. X'in üzerine 30 gələrəm değil mi? Hə. Bu, deyir ki 30 nəfər işçi götürdülər, götürsünlər. Əgər bunun əvəzində 30 nəfər işçi azad olunsa, yəni işdən çıxsa, mənim əlimdə x nəfər işçi var idi. İşdən çıxarsam 30-nu x-dan 30-u çıxaram da, x-dan 30-u çıxdım. Bunu da elədim. Azad edilsə deyir, çıxsa 30 nəfər, firmada indikindən, yəni x plus 30-dan 5 dəfə az işçi olacaq. Yəni ki, bu birisini 5-ə vurmaq lazımdır, bərabərləşdirmək lazımdır. Ona görə x üstə 30-u bərabər götürürəm, x çıx 30 vurulsun 5-ə. Yəni indikindən 5 dəfə az olardı. İndiki işdən azad olunur 30 dəfə. Ondan çox olar da, yəni 5 dəfə. Va bu şəkildə. İndi bu tənliyi həll eləsəm, mənə deyir ki, yeni işçi götürməzdən əvvəl firmada nə qədər işçi var idi? X nəfər demişdim mən də onlara. Yeni işçi götürməm 30 nəfər ki götürməmişdim əvvəldən. X demişdim. Onu X axtarırıq biz. Aha. Bu tənliyə X axtarırıq. Deməli X üstə qal 30, X üstə qal 30 bərabərdir səndə 5X çıxılsın 150, 5X çıxılsın 150. Bunu da həll edəcək. X buradan x bərabərdir. Alarıq ki, demək, 180, 45-ə. Deməli, yeni işçi götürməmişdən əvvəl firmada 45 nəfər işçi var imiş. Cavab oldu 45. Beşinci sualda 3 ədədi cüt-cüt toplamaq o deməkdir ki, tutaq ki, bizim ədədimiz x, y, z ədədləridirsə, bu x, y, z ədədlərini biz cüt-cüt toplayanda 2-2 toplamaqdır. Yəni, məsələn, deyir ki, bizə məsələn, x, y, 3 ədəd mənə x, y, z götürürəm. Bax, x, y, z götürürəm, 3 ədəd. İndi deyir ki, bunları cüt-cüt topla, cəmlər də 20, 30, 40 eləsin. Mən də yazıram. Yazıram ki, x üstə gəlsin, y, bərabər tutaq ki, 20. Tutaq ki, x üstə gəlsin, z, bərabərdir 30. Bərabərdir 30. Bir də qaldı səndə nə? Y üstə gəl, z cəmi qaldı. Y üstə gəl, z. Bu da bərabər səndə deyir 40-a. Ya bu deyir ki, bu ədədləri 3-3 toplayanda 20-30-40 cəmlər eləcək. Aha. Və məndən gör nəyə soruşur? Məndən soruşur ki, bu 3 ədədin cəmini tapın. Bu 3 ədədin cəmini. Bu 3 ədədin cəmini tapmaq üçün bu 2 dənə tənliyi, sistem tənliyi, 3 dənə tənliyi daha doğrusu. 6-6 hamısını toplasaq kifayət eləyər. 6-6 toplasaq arasında 2 dənə alınacaq. 2 mötərizə xaricəni çıxardıram. X üstə gəl y, x üstə gəl z. 2 dənə də yəni. Bərabərdir. Burada bu tərəfin cəmi, yəni 20-30-40. Demək bu neçə eləyir? 50-90. Buradan da buranın neçə olduğunu görürəm. Bu 3 dənə ədədin cəminin 45 olduğunu görürəm. Çünki 2-ni 45-ə vuranda 90 eləyər. Yəni ki 3 dənə ədədin cəmi 45-dir. 5-ci sualda cavab 45. 6-cı sual. 6-cı sualda bizə aşkar operatorlar bir sual verib. Deməli bizdən soruşur 4-2-ni hesabla kvadratla. 4-2-ni kvadratla hesabla. 4-2-ni kvadratla hesablayıramsa, mən gəlirəm bura. Bura 4 yazıram, bura 2 yazıram. Sonra gəlirəm bura 4-2 yazandan sonra ulduz 2, 4 ulduz 2-ni hesablamalıyam. Onun üçün mən gəlirəm ulduza. Ulduza gəlirəm bura 4, bura 2 yazandan sonra, bura 4, bura 2 yazandan sonra görürəm ki, dairə var. Gəlirəm dairəyə. Dairədə də bura 4, bura 2 yazandan sonra, bura eləyirsən də 4-ün kvadratı 16, üstə gəlsin. 2-nin kvadratı 4. Eləyin nəticə olaraq 20. 20 nəyindir? 4 dairə buranın qiymətidir. Buranın qiymətini 20 tapdıq. 20-nin üstünə buradakı 1-i də gəlmək lazımdır. Nəticə olaraq üstünə də 1-i gəlmək lazımdır. Nəticə olaraq olacaq bizdə 21. Nəyin qiymətidir? 4 ulduz 2-nin. 4 ulduz 2 harda idi? Birincidə. Buranın qiyməti 21 imiş. Aşağıda da üstə gəl 4 var. 21-in də üstündə 4 gələndə biz də edəcək 25. Yəni bu 25
4 kvadrat 2'nin kıymetiymiş. Buranı hesapladık, 25 aldık. Ortada üstəgəl var, mən də üstəgəl koydum. İndi deyir ki 2 4 hesabla. Bunun için ben buranı silməliyəm. Çünkü tezden eyni əməliyyatlar gedəcək. Buraları bir silirəm mən, düstur hissələrini. Deməli, ne edəcəyik? 2 4 hesablayacağım indi. 2 4'ü yine bura koyduk, bura koyduk. 2 4'ü bura koyduk. 2 4 ve burada da 2 daire 4 delikdə qaldı. 2 4'ü de bura koyduk. 2 4'ü de bura koyandan sonra 2'nin kvadratı 4 üstüne gelsin. 16 bu da bizde yine 20. 20'ni aparıb bura koyduk da 20 o da 1. Yani eyni əməliyyatlar gedəcək də. Olacaqsa da 21. 21'i de aparıb bu 2 ile 4'ün yerine koysan, eləcəksən de üstüne de 4 gelsen, eləcəksən de 25. Yani 4, 2, 2, 4'ün fərqi olmadığı için ona göre burada sende de 25 cevabını aldık. Nəticə olarak 25, 25, eləcək bizde 50. Bu da açıq sual idi. 9, daha doğrusu 9 deyirəm, 7-ci sual. Burada da açıq sualdır. Deməli ne edəcəm? Prinsip olarak tənasübünü işləyəcəm. Bizə deyir ki, bir A'dır, bir de B bitkisidir. Bir A bitkisi var, bir B bitkisi var. A bitkisinin boyu, baxın burada baxsaq, A'ya baxıram birinci. A bitkisinin boyu 10'dan başlayıb, 1 aya gedib 20 olub, 1 aya. Yəni 10 metr artıb, 10 santimetr artıb, 10 santimetr artıb 1 aya. 1 aya 10 santimetr artıbsa, daha doğrusu 30 olub, bir deyək, mən burada səhvliyə elədim qrafikdə. 10'dan başlayıb, 10'dan başlayıb, gedib baxıb, 1 buradadır, 30'a. Deməli, 1 aya 20 artıb, A bitkisi üzrülü sayırsınız. 1 aya 20 santimetre artıb, bəs 5 aydan sonra nə qədər artacaq? Onu hesablayıram. 5 aya nə qədər artacaq? Tutaq ki, A yazsam bura. A'nı buradan tapıram ki, nədir? A yazmayayım bir dəqiqə. X yazım ki, sonra A'nı X. Buradan X tapsam, X eləyəcəm məndə 100. Bəs A bitkisinin boyu nə olacaq? A bərabər olacaq 110'a. Çünki başlanğıcıda bunun boyu 10 idi. Fikir verin. Başlanğıcıda boyu 10 idi. Həmin 10 da bu 100'ün üstünə gəldi. Bu 100 burada artım miqdarıdır. Oldu 10. A için 110, daha doğrusu 110 tapdıq. İndi B için hesablayıram eyni əməliyyatları. Buraları silirəm grafiki. Püskünə qalmasın da. İndi B grafiki də səndə baxın. B grafiki də budur. Bu düz xətt B grafikini bildirir. Bu da 20'dən başlayıb 1 aya. 1 ay keçib 20'dən başlayıb gedib 30'a. Bax 1 aya... B için tap 1 aya B daha doğrusu 20'den 30'a gedib ona kadar artıb 10 santimetre artır. 1 aya 10 santimetre atırsa 5 aya tutaq ki Y kadar artır. Y'i buradan həll edib tapsaq 5 vurun eləcək bizdə 50. Eləcək bizdə 50. Ama bunun başlanğıcında B bitkisinin fikir verin 20 il boyu. Onda B için yaza bilərik nə? B bərabərdir 20 o da 50. 70. B'nin də boyu oldu 70. 5 aydan sonra. Sonra bizə deyir ki, sonra bize deyir ki, 5 aydan sonra iki bitkinin ümumi hündürlüyü cəmi neçə santimetre olacaq? Bak, 110 bu A'dır, 70 də B'dir. Olacaq ümumilikdə neçə? 110 o da 70. 180. Yəni açıq sualın cavabı olacaq 7-ci sualda 180 santimetre. 8-ci sualda ədədlər üzərində hesab əməlidir. Deməli, bizdən V'nin tapmaq tələb olunur. Deyir, V'nin tap. İndi baxa görə nə edə bilərik? Biz buradan bilirik ki, bu 3 ulduzun yerindən düşüb aşağı. Onda mən ulduzun yerine 3 yazıram. Ulduzun yerine 3 yazdım. Sonra biz bilirik ki, əgər V'ni Y'a vurub aşlanğızda 800 neçə ilə ədəd alıbsa, bu ya belə ola bilər, ya bu 1 olardı, bu 8 olardı, 8'i 1'a vurardı, ya 2'ni 4'a falan vurardı. İndi 2'ni 4'ə yoxlayıram, bax. V'ya 2 desəm, V'ya 2 desəm. 2'ni nəyə vuranda axırız 3 eləyər, heç nəyə. Onda 4 desəm. 4'ü nəyə vuranda axırı 3 eləyər. 4'ü A'ya vurub 3 yazıb da ona görə. 4'ü nəyə vuranda axırı 3 eləyər. Heç nəyə. Onda heç bu belə deyilmiş. Onda mən V'ya mən 1 desəm buna 8 desəm düz gələr. Çünki əgər mən V'ya 8 desəydim, V'ya 8 desəydim, gələ məcbur bu neçə olsun? Y gələ ən bədəyağda 1 olsun. 800 neçə alamayacağım. 100 neçəni 8'ə vurduqda. Ona görə mən elə... V'ya 1 deyirəm. Buna da 8 deyirəm. Onda 1'i nəyə vuranda 873 düşüb bura. Elə 873. Bu da oldu 873. Hər qədən də 873'ü demək, hətta buranı da tapa bilərik. Digərlərini tapıram. Digərləri bizdə görün neçə eləyir. Bizdən V'ni tapmışıq. Digərlərini də maraq üçün tapıram. Bax,
Bu 9 ile neyi toplayan da aşağı 7 ile neyi toplayan da aşağı 9'du. 2 bu ulduz 2 imiş. Deməli bu ulduz 2 imişsə 3'ü neyə vuranda 2 eləyər axırı. D də səndə 4 imiş. Maraqçının deyini tapdım. Məndən V-nı soruşur. V-nın qiyməti 1. Açıq sual idi. 9. 9'da belə cədvəlin içindən axtarıb tapmaq olar. Bizdən nədən söhbət gəlir? Bizdə deyir ki, verilmiş cədvəldə hansı ədəddir ki, özündən solda ikinci kanada yerləşən ədəddən 1 vaid böyükdür. Sağda ikinci kanada yerləşən ədəddən 2 vaid. Yuxarıda ikinci kanada yerləşən ədəddən 3 vaid. Aşağıda ikinci kanada yerləşən ədəddən 4 vaid kiçikdir. Bu ədədi tapmaq lazımdır. Axtarıb tapmaq olar cədvəlin içindən. Mən görüm buna başqa bir yol necə düzəldə bilərəm? Mən buna başqa bir yol. Həmin o dediklərini yazacağım. Deyir hansı ədəddir ki, özündən solda ikinci kanada. Deməli, elə bir ədəddir ki, elə bir yerdə yerləşir ki, o ədəd. Tutaq ki, bu x ədədidir. Həmin ədəddir. Özündən solda iki ədəd var. Məsələn, bu x ədədinə mən 4 deyə bilmərəm. Bu ikinci sütunu deyə bilmərəm. Yəni, mənim axtardığım ikinci sütunda deyil. Çünki mənə deyir ki, özündən solda ikinci xanada yerləşən ədəddən nəmin 1 vaid kiçiyi böyüdür. Ona görə özündən solda 2 xana olmalıdır. Onda, keçirəm digər cümləyə. Deyir ki, ədəddən 1 vaid sağda ikinci xanadan. Sağda da 2 dənə ikinci xana yazmalıyam. Sağda da 2 dənə xana yazmalıyam. Onda bu ortalıqda bir yerdədir. Bax bu xanaların birindədir. Ortalıqda bir yerdə. Bu xanalardan birindədir. Çünki sağa da yolu var bunun 2 dənə. Aha. Yaxşı. Sonra nə deyir? Sağda yerləşən ikinci xanada ədəddən 2 vaid. Yuxarıda ikinci xanadan. Deməli yuxarıda 2 dənə kodu var bunun. Yuxarıda 2 dənə xana sayı bilər. Aha. Yuxarıda 2 dənə xana sayı bilər. Bir də ikinci ədəddən 3 vaid idi. Aşağıda ikinci xanadan. Aşağı da 2 dənə xana saymalıyam ən azından ki bu ikinci xanadan heç yoxdur. Aha. Onda bu ədəd hardadır? Bunu müqayisə eləyə görək bu ədəd ümumiyyətlə hansı tərəfdə ola bilər? Bax buralarda deyil həmin ədəd. Bir səliqələ yazın. Bax, bu xanalarda deyil. Sonra sən də bax, bu xanalarda deyil. Rahat bu xanaları silirəm də. Bu xanalarda deyil həmin. Mənim axtardığım ədəd. Və bu iki dənə xanada deyil. Bu iki dənə xanada deyil. Çünki bunun yuxarısını iki dənə xana salmalıyam. Bir də bu iki dənə xanada deyil. Düzdür. Deməli, mənim axtardığım ədəd 26, 7, 29, 9. Bu ortada yerləşən, bu yerdə qalan bu ədədlərdən biridir. Bu 4 dənə ədəddən. Vəssalam. Onda mənim işim asanlaşdı da. Mənə demişdi ki, yuxarıda yerləşən ikinci xanadakı ədəddən 3 vahid kiçik olmalıdır. 3 vahid kiçik olmalıdır. Bu da səndə hansıdır? 26 götürsən, yuxarıda ikinci ədə 2-dir. Ola bilməz. Deməli 26 deyil. 7 götürsən 20-dən 3 vahid kiçik deyil. 9, bəli. 9, 12-dən 3 vaid kiçikdir. Amma 29, 23-dən 3 vaid kiçik deyil. Vəssalam. Yerdə 4 dənə ədəd qalmışdı. Deməli, bu ədəd 9 imiş. Yoxlayaq. Yuxarıdakını yoxladım. 9-dan deyir, özündən soldakı ikinci xanada ədəddən 1 vaid kiçikdir. Özündən soldakı ədəd 10-dur. Bəli, ondan 1 vaid kiçikdir. Bir də sağdakı ikinci xanada yerləşən ədəddən 2 vaid kiçikdir. 11-dən bəli, 9 2 vaid kiçikdir. Yuxarını yoxlamışam, 12-dən 3 vaid kiçikdir. Aşağıdakı ikinci xanada 4 vaid kiçikdir. 13-dən də 4 vaid kiçikdir. Vəssalam. Yəni bunu ona görə yazdım ki, burada bu cədvəli belə qurdum ki, belə bir sxem qurdum ki, rahatlıqla oradakı bütün ədədləri silim oradan. Yoxsa mən bir-bir gələ burada bütün bu qədər ədədlərin içində yoxlamalı idim ki, hansı soğuğu, hansının yuxarısı. Verilən bu sxemə görə mən bildim ki, bu ədəd ya 26, ya 7, ya 29, ya 9 ədədidir. 4-dördündən biri olacaq. Cavabımız oldu 9. 10-cu sual faiz məsələsidir. Demək, məhsulun maya dəyəri əgər 100-dürsə, məhsulun maya dəyəri əgər 100-dürsə, bunun xam mal qiyməti 2 yerə ayrılacaq. Bunun xam mal qiyməti 40% təşkil edəsə, 40 olsa. Bunun 40 xam mal qiyməti 40% olsa, deməli digər qiymət də səndə 60 olacaq. Və xam mal qiyməti 50% artsa. Xam mal qiyməti 50% artsa, yəni 40-50% artsa, yarı qədər artsa, olacaq 60. Bu birisi də 60 yerində qaldı. Bunu artırmır ki, maya dəyəri nə olacaq? 66. Maya dəyəri bu da olacaq səndə 120. İndi bizə deyir ki, bu maya dəyərinin, yeni maya dəyərinin, yəni 120-nin neçə faizi xam mal qiymətidir? Ya bu 60-dır. 120-nin neçə faizi 60-dır? 50%, yəni yarısı.
Oldu cevap 50 faiz. 11. 11 artık kapalı sualdır. Deməli suyla boşalma grafiki verilib. 56 kubmetrdir. Çəki. Bu dolu hovuz neçə dəqiqə boşalar deyir. Deməli 56 neçə dəqiqə boşalar? X dəqiqəyə. Amma 1 dəqiqəyə baxın 1 dəqiqə zaman keçib. Bu 56-dan 52-yə düşüb. Yəni 4 kubmetr azalıb. Deməli 4 kubmetrdə 1 dəqiqəyə boşalır. Bu tənasub əldə isə x bərabərdir 56 böl 4, yəni 14. Deməli 14 dəqiqəyə boşalacaq. Cavabımız olacaq C variantı 14. 12 qeyri-aşkar operatorlar görək nə edə bilərik. Deməli 12-ni 3-ə vursam 36, 36-nın rəqəm cəmi 3 ilə 6-nı toplasam 9. 9-u 6-ya vursam 54, 54-ün rəqəm cəmi 5 ilə 4-ün cəmi 9 yazıblar. 4-ü 8-ə vursam 32, 32-nin rəqəm cəmi 3 ilə 2-ni toplasam, yazıblar burada 5. İndi 9-u 11-ə vursam 99, 99-un rəqəm cəmi 9 ilə 9-u toplasam, neçə edir? 18. Cavabımız olur C variantı 18. Digər sual şifrələrə aid bir sualdır. 13-cü sual. Dəqiqə. 13-cü sualda bizə şifrələrə aid bir sualdır. Görək nəyi tapa bilərəm. Mən buradan məsələn elə A ilə tapa bilərəm. A ilə A ilə başlayıb A ilə qutarıb elə bir şey yoxdur burada. Ona görə A ilə tapa bilərəm. A ilə bizdə olacaq, A ilə kodu olacaq bizdə bu. Yəni 1531. A ilə kodu oldu 1531. Qarşısına yazıram 1531 qoy rahatlığına bilək. 1531. Çünki 1 ilə başlayıb 1 ilə qutarıb. İndi 1531 tapandan sonra mən buradan başqa bir xüsusiyyətə görə də Ella tapa bilərəm. Ella ortada qoşu olan hərfdir. Elə bir şey yoxdur. Ella da ortada qoşu olan hərfdirsə bu olacaq 7333. Baxın 7333-də bizdə ortada 2 dənə 3 var. Ella'nın da kodu oldu 7331 mi? 7331. Sonra L'nı tapandan sonra, deməli L'nı biz 3 tapdıq da. L'nı 3 tapandan sonra L'nın L olanın da kodu, L olanın kodu 3431 olacaq. 3431. 3431 olacaq. Və bizdə demək bizdə eyni biz nəsə 7 tapmışıq da. Eyni 7 tapandan sonra biz 2781-i yazmalıyıq Vera'ya. Çünki orada E hərfi var da 2781-i bura yazandan sonra zaten bir dənə hərf, bir dənə ədəd qalıb. O da 6981-dir. 6981 də gəldi düşdü Firaya. Vəssalam. Daha hər bir şeyi tapa bilərik. A ilə bizdə neçədir? 1531. Love sözü desəndə demək buradakı lara görə 3 1531 yazaq. 1531. Love sözü 3 ilə başlayır. 4 bir də V bizdə demək şeydir. V. Bu 2-dir. Yedə 7-dir. Bəli, yedə 7-dir. Vəssalam. İndi sual içərisini tapmaq üçün, sual içərisini tapmaq üçün 34-27-dən 15-31-i çıxmalıdır. 34-27 çıxılsın 15-31 çıxılsın. Bərabərdir səndə deməli 6 12-dən 3 9, burada 3 qalıb, burada da 8. 18-96. 18-96-nı bizə ədədlə yox hərflərin qarışığı ilə verib. Ona görə 18-96-dan birdən çevirirəm nəyə? Çevirirəm hərflərə. Mən biri bilirdim ki, ad. Yazıram bura A. 8 nə idi? 8, baxın bu hissədə, 2 dənə hissədə. Bu 2 dənə hissədə var. Olur səndə R-lar. Yəni R. A, R ilə olmalıdır başlayan. A, R ilə olmalıdırsa bu getdi, bu getdi, bu da getdi. Arifdir ya da Arazdır. Sən də bilirsən ki, 9 heç vaxt A olanməz axı, 1 A-dır. Ona görə səndə A, Rif olacaq. Məsələn. 14 kubun açılışıdır. Görək nə edə bilərik. Birinci sualda, daha doğrusu birinci variantda diagonal birinci variantda buna necə baxa bilərik? Lap bu bura açsa.
Diagonalların yeri səhvdir birinci variantda da. Diagonallar heç vaxt belə ola bilmir axı. Diagonal heç olmasa belə gəlsəydi hə. Ola bilərdi nəsə. Ona görə A variantı mən götürmürəm. B variantında B variantında bizə deyir ki, diagonalı gətir burada birləşdir formada. Bu da səndə olmur. Əslində. Bir dəqiqə, bunu mən belə eləsəm bəs. Bunu bura açırsam. Ha, düz gəlmir. Yox, A variantı düz gəlmir məndə heç cürə. B variantına baxsam, B variantında bizə deyir ki, demək, B variantında sən bunu necə eləyə bilərsən ki? B variantı heç cür məndə alınmadı. Sonra C variantında diagonal sağında bu olmalıdır. Diagonalın sağında bu olmalıdır. Bu buradakı üzü, buradakı üzü olduğu üçün bura çəksək, olduğu üçün bura çəksək. Belə bir üzü. Və bunu da bura aşırtsaq, bunun yanına, diagonalın yanına gətirmək istəyirəm onu. Aşırtsam səndə olur necə belə bir şey. Belə bir şey. Sonra üzü yuxarıdan baxmaq lazımdır ki, görək bir şey alınır yoxsa yox. Üzü yuxarıdan bu açılışa baxsam, üzü yuxarıdan. Diagonalın üz diagonalın deyək ki, xətti düz gəlməyəcək axı. Ümumiyyətlə bununla bunun xüsusiyyəti düz gəlməyəcək. Digəri də ola bilməz. Digəri də və ki aşağıdakıymış. Aşağıdakı da bura gəlsə bir də belə olur. Bir də belə olur. Bir də belə olur. Onda sonra nə edəcəksən? Onda da alınmayacaq. C variantı da məndə heç cür alınmadı. C variantı da alınmadı. D variantında görə nə edə bilərik? D variantında bizə deyir ki, diagonal sağ yuxarıya baxırsa Y variantında nə deyir bəs? Y variantında da deyir Y variantında deyir ki yenə buradakı üzü gətir bura. Buradakı üzü gətir bura. Və düz deyir. Bax, Y düz deyir. Niyə düz deyir? Və sağdan bu görünüşə bax. Həmin bunun üstündə, bu xəttin üstündə budur. Hətta xətt ona yaxındır. Ağ hissəsinə. Və onun sağında da diagonal sağ yuxarıdandır. Bəli, bu görünüşə buradan baxsaz, sağdan baxsaz açılışa. Sağında diagonal sağ tərəfdən. Sənin cavabın Y variantında tam tamına. Bir dənə buradakı üzü götürüb, burada qoymaq sol tərəfdə. Və sağ tərəfdən bu açılışa baxmaq. 15. 15-də 3 cür yemək verilir restoranda. Kabab, pulov, dolma, balıq yeməklər 3 yemək təklif olunur hər gün. Kabab, pulov, dolma, balıq, salat, toyuq. Hər gün aşağıdakı balıq hansı yeməkdə olsa pulov da yeməkdə olmalıdır. Bax, balıq varsa pulov da olmalıdır. Demək ki, pulov olsa balıq olsa. Deməli, balıq olsa menyu pulov da olacaq. Sonra dolma menyu hansı gün salınıbsa səhəri gün, yəni ardıcıl olaraq menyu salınmaz. Dolma salındı, səhəri gün olmaz. Toyuq menyu ancaq salat menyuya salınan gündən sonraki gündə olacaq. Deməli, salatdan sonra gələcək bu toyuq. Birinci salat gələcək, sonra toyuq gələcək.
Sana güne sonraki güne sanabilir. Bir günde terkif olunan 3 yemekten yalnız birisi her gün olabilir. Deməli 3 yemekten yalnız biri olacaq. İndi bizə deyir ki, əgər kebab, dolma, pulov birinci gün. Yazıram mən də. Yazıram buradaki birinci gün, ikinci gün, üçüncü gün. Kebab deyir birinci gün olsun, dolma, bir də pulov olsun da deyir deyəsən. Bizə deyir ki, kebab, dolma, pulov. Aha, kebab, dolma, pulov birinci gün. Kebab, salat, dolma üçüncü gün. Kebab, salat, dolma. Kebab, salat və dolma da üçüncü gün deyir. Bizdən də soruşur bu ikinci günə, yəqin ki, nəyə qoyaq? Aha, deyir ikinci gün yeməklər hansılar sağlayacaq? İkinci gün yeməkdən hansılar sağlayacaq? Baxın, ikinci gün A variantda bizə verib ki, pulov, balıq, toyuq. Ola bilməz səbəb. Toyuq ola bilməz. Bax, səbəb budur. Toyuq olsa ikinci gün, ikinci gündən sonra salat gəlib. Mənə demişdi ki, salatdan sonra yemək toyuq yeməlidir, yerləri düz ol. Deməli, A variantı səhv. B variantında balıq, salat, toyuq. Aba yenə. Həm salatı verib, salatdan sonra salat gəlib, həm toyuğu verib, bu da ola bilməz. Səndə Y variantında yenə salat verib, səhəri gün salat gəlib, pulov, balıq, indi o ola bilər bəlkə. O qalsın. B variantında kebab, balıq, salat verib. Ya bax, kebab, balıq, salat veribsə, balıq var, amma pulov yoxdur. Amma demişdi ki, balıq olan gün pulov da olmalıdır. B variantında pulov yoxdur. Həmçinin B variantı ona görə səhvdir ki, kebabla salatın ikisini də gətirib 3-cü günə. Bu demişdi ki, 3 yeməkdən yalnız biri səhər günü olacaq. 2 variantdan 2 versiyayla B variantı səhv. Sonra dedi ki, kebab, dolma, salatı. Yenə kebabla salatı götürüb, hətta 3-sünü də götürüb kebab, dolma, salatı salıb bizdə D variantında 3-cü günə. Bu da getdi. Sənin cavabın olacaq Y variantı. Balıq, pulov, balıq gəlibsə pulov da gəlib, yaxşı. Balıq, pulov, salat, salatın da biri növbəti gün gəlib. Y variantı tam-tamına ödədi. 16. 16-da bizə verbal testlərə aid bir sualdır. Arının neştəri olur? Arının, belə deyək, arının neştər vasitəsilə sancır. Arı neştər vasitəsilə sancır, arı. İlan nə vasitəsilə sancır? İlan nə vasitəsilə sancır? Demək, dili ilə də. Qabıq yox, zəhər yox, ov da yox. Belə eləyək də, sancır yox. İlan neştər. Bəli də, arının iynəsindən deyirlər də neştər səhv eləmirəmsə. Arının iynəsindən deyirlərsə, ilanın da zəhər hansıyla nə sancır? Dili ilə sancır məncə. Burada baxarsınız siz də, mən dili seçdim cavabını. Ola bilər ki, bəlkə də dişi olsun. Zəhəri dişindədir deyə. Mən dil seçirəm, çünki dili ilə sancır da bu. 17. 17-də şəkil ardıcılıqdır. Fikir versək diqqətlə, verilmiş bu güşəli bir ulduz gəlib olub ikinci, sonra gəlib olub üçüncü. Növbəti sualın yerinə olmadı, dördüncü. Amma burada səhvdir, burada səhvdir. Digərlər ödəyir. Deməli, ulduzun yerinə görə iki dənə variant getdi. Sonra, bu düzbucaqlığı ikinci yerdədir, üçüncü yerdədir, dördüncü. Qayıtmalıdır əvvələ də. Əvvələ qayıdıbsa A variantı ola bilməz. A variantı da buradan belə getdi. Oxa baxıram indi. Ox səndə axırdadır, qayıdıb əvvələ ikinci olmalıdır. İkinci olub, indi olmalıdır üçüncü. Amma B variantda ox üçüncü deyil, ax. B variantda olmur. Oldu səndə C variantı. 18. 18-ə biz 18-ə biz 2 cür baxa bilərik. Ya birincini silir, növbətlər qalır. Ya belə sətir üzrə baxıram. Bax, sətir üzrə baxıram. Birincini silirəm, növbətlər üç dənə qalır. Bu növbəti 3 dənədən də birincini silirəm, növbəti 2 dənə qalır. Bu 3 dənədən də birincini silirəm, qalır bir dənə romp. Deməli, cavabımız olur C variantı romp. Başqa sözlə də bunu necə həll etmək olar? Çarpaz qaydası ilə baxsaq, yəni bunlara çarpaz baxsaq, düzünə yox. Çarpaz baxsaq, eyni fiqurlardır. Bax, burada bir dənə kvadratdır. Burada üç bucaqlardır. Burada dairələrdir. Burada eyni bu fiqurdan olmalıdır sualın yerində. Yəni bundan olmalıdır C variantındakı fiqurdan. Romp. 19 yenə anaqramı əldə etməkdir. Deməli, birinci söz gitara. A variantı gitara. B variantı nədir? B variantı qalsın. B variantı baraban. C variantı tütək. Y variantı. Y variantı söz nə ola bilər?
Deməli, A variantı gitara, B variantı baraban, S tütək. D variantı və D variantdan E variantı qaldı. D variantında görə nə var? D variantında. D variantında tarakandır. Cavabımızı D variantı seçərəm. Tarakan bunlara aid deyil axı. E variantında görürsən hansı müzik aləti ola bilər? Biraz yəqin ki yorğunçuluqdur tapa bilmirəm. Biraz fikirləşək. Y variantdakı sözü tapa bilmədim, Y variantdakı sözü. Amma mən tarakan seçərəm. Yəni cavabımız hazırdır onsuz da. Bu verbal testlərdə belə bir şey var da. Əgər üçü gitara, baraban, tütəkdirsə, əgər tarakan tapmısansa, tarakanı bunlara uyğunlaşdıra bilməyəcəm axı mən gitarayı. Ona görə cavabımız elə D variantı olacaq. Amma Y variantdakı sözü tapa bilmədim, yəqin ki yorğunçuluqdandır. Amma halbuki D variantı bizdə ödəyir də cavab olacaq D variantı. Sonra səndə belə bir sualdır. Bu tip sualdan deyəsən qarşımıza çıxmışdı əvvəlki qabularda. 1-nə 8-in cəmini 9 yazıb. İndi 15-nə 1-in cəmini 16 yazıb burada. Belə-belə mərkəzə doğru gedir. 16-nə 1-in cəmi, 8-nə 9-un cəmi, 12-nə 5-in cəmi, bir də 10-nə 7-in cəmi. Mərkəz hissədə 17 olmalıdır. Bunların hamısının cəmi 17 eləyir. Cavab olur B variantı. 21. 21-də verilmiş bu hissələri birləşdirməliyik variantlarla. Kvadrat düzəltməliyik. Bir də hansı hissə artıq qalacaq. İndi baxaq görək biz burada ümumiyyətlə nə edə bilərik. Görüm çəkə bilərəm yoxsa yox. Bu formanı tutaq ki oxşatdım. Əslində oxşada bilmədim. Biraz oxşadı indi. Bu formanı oxşatdım D variantına. Sonra bu formanı oxşatdım A variantına. 3 bıçaq. Və burada bu formanı oxşatdım. Biraz oxşuyur da C variantına. Bu yerdə qalan hissə nə oxşuyur? Bu yerdə qalan hissə. Bu yerdə qalan hissə də oxşuyur Y variantına. Yəni bu boyda B variantını mən oraya yerləşdirəməyəcəm artıq. Ona görə mən B-ni seçirəm. Siz də bir dənə diqqətlə baxarsınız. Mən B-ni seçdim. 22. 22-də şəkil analogiyasıdır. Görəsən bu necə belə alınıb? Demək, burada nə edib? Prinsip olaraq görək nə edib. Məktub kimi açıb da bunu. Məncə. Mərkəz hissədən bu hissəni bura açıb. Bu hissəni bura açıb. Bu hissəni bura və bu hissəni də bura açıb. Məktub kimi açıb alınıb. Deməli, mən də burada nə edəməliyəm? Bunun məktub kimi açmalıyam. Bunu da məktub kimi açmalıyam. Bunu da yuxarı və bunu da aşağı. Açanda səndə nə baş verir? Təxmini olaraq çəkeyim. Oxşadaram variantı. Açanda sən bu kvadrat kimi hissədən biri gəlib düşəcək bura. Bu kvadrat kimi hissədən biri gəlib düşəcək bura. Üç bucaq da səndə tərsinə olacaq da elə bilin ki. İndi çəkim mən onu. Bir dəqiqə. Belə. Və belə bir şey. Və buna oxşar bir şey olmalıdır. Səndə bunu oxşarsan, mən C variantı bunu oxşayamaz. Bu kvadrat kimi bir şeydir. Və burada 3 bucaqları sən artıq nə edəmsən? 3 bucaqları sən burada Y variantına, tərsinə götürmüşsən. Amma məndə tərsinə deyil, axı məndə düz 3 bucaqdır. Y variantı da olmur. Burada səndə artıq A variantı ümumiyyətlə olmur. 3 bucaq yuxarıda olmalıdır. D variantı ümumiyyətlə olmur. Qaldı səndə B variantda. Çəkdiyimə oxşuyur da B variantı. Mən çəkdiyimə B variantı ancaq oxşuyur. Məktub kimi açırsanız. 23-də bizdə deməli qeyri-aşkar operatorlara aiddir yenə. Bu boyda ədədlər veriblər. Düşünürəm ki vurum. Bax elə qaçıram bura. 15-lə 12-ni bir-birinə vuranda 180 eləyir. Burada 181 yazıb özümdən bir əlavə edirəm. İndi mən də
Qayıdıram əvvəldəkiləri yoxlamalıyam da. 21 ilə 13'ü bir-birinə vuranda görəsən neçə eləyir? Deməli 3, 63, o da 21. 273 eləyir, səhv edəmirəmsə. 273. Həqiqətən də 273-ün özündə bir gəlməliyəm. Bir gəlsə mənə verir 274. 8-ə 33-ə vuranda 264 eləyir. Üstünə bir yəni 265. Sonra indi mən sualı nəyəsə vurmalıyam. Daha doğrusu sualı 29 sualı. 29-a vurmalıyam. Sualı vurdum 29-a. Üzərinə bir gəldim. Bunun nəticəsi 204 olub. Üzərinə bir gəlib nəticəsi 204 olub. Deməli sualı 29-a vuranda bunun nəticəsi 203 olub. 2 üzərinə bir gəlib 204 olub da. İndi 7-ni 9-a vuranda axır eləyər də 3. Axırı 3 eləyər də. Ona görə sənin cavabın elə 7-nin özü oldu. Axırı 7 olan bir şey olmalıdır. Yəni 9-u nəyə vuranda axırı 3 eləyər 7-yə. Belə. 24. 24-də bizə mətnin təhlilinə aid bir sualdır. Deməli, eyni alayın əsgərləri Vasif, Mikail, Kərim, Tale, Alim. Saat 06 ilə 21 arasında hər biri 3 saat olmaqla növbə ilə alayın giriş qapısına keçirdilər. Vasif Mikaildən dərhal əvvəl. Deməli, Mikaildən dərhal əvvəldirsə, birinci Vasif gəlib, sonra Mikail gəlib. Prinsip olaraq. Talehdən dərhal sonra. Sonra Tale. Deməli, Mikaildən dərhal əvvəl, Talehdən dərhal sonra. Deməli, Tale bundan da əvvəl gəlib. Talehdən dərhal sonra, bu formada. Sonra deyir, Alim və Tale bir-birinin ardınca keşik çəkdilər. Deməli, Alim və Tale bir-birinin ardınca. Mən götürüb Alimin M-nın yazını yazmayacağım, T-nın yanına yazdım. Yaxşı. Bu şərtdə getdi. İkinci şərtdə getdi. Sonra deyir, Kərim günün birinci yarısında keşik çəkdi. Götürüb Kərimi bu axıra yazsam, düz gəlməyəcək. Deməli, Kərimi mən götürəcəm A-nın yanına yazacağım. Kərimi də A-nın yanına yazandan sonra orada kim qalmışdı? Demək, 1, 2, 3, 4, 5 nəfər idi. Və salam. Qutardı. Kərim də getdi. Bir sonuncu keşik çəkən kim olub? Sonuncu hansı hərfi yazmışam? M-nı. Deməli, kim? Mikail. Və salam. Belə bir sıxım qurdum özüm üçün. Dediklərinə görə. Alındı səndə K, A, T, V, M. Sonuncu kimdir? M. Yəni kim? Mikail. Mənə aid bu videonun axırıncı sualı 25. 25-də də bizdə yenə mətnin təhlildir. Deyir, Bayram, Dadaş, Elcin, Fərəz, Mərdan hər birinin bir avtomobili var. Mərdan və Bayram avtomobilləri göy deyə gələn isə qırmızıdır. Gəlin belə eləyək. Bu ad hissədən mən yazacağım. Adlar qoy qalsın. Bu hissədən yazacağım avtomobilinin öz rəngi. Avtomobilinin rəngi. Yuxarı hissədən. Burada nədən söhbət gedir? Avtomobilin rənglərindən söhbət gedir. Qapılarına çəkilən ağ zolaq, oturacaqların üzü ilə eyni rəngdə. Daşın avtomobilində zolaq göy, da zolaq narıncıdır. Oturacağın üzü göy, digərlərində ağdır. Oturacağın üzü göy. Deməli, burada zolağın rəngi var. Bayram avtomobilləri göy və digərlərində isə qırmızı rəngdir. Gəl belə eləyək. Bunların zolağın rəngi var. Zolağının rəngi, bir də oturacağının rəngi var. Bir də bizə demişdi ki, şərt olaraq onu da qeyd edirəm. Bayramla Mərdanda avtomobil göydür. Şərt olaraq buraya elə belə göy yazıram ki, Bayramla Mərdana. Bayramla Mərdana göy yazıram. Fərəzin üstünə elə belə qırmızı qoyuram. Elçinin də üstünə qırmızı qoyuram. Yəni, bu yerdə qalanlar qırmızıdır. Elə belə avtomobillərin rəngidir. Və burada ikinci rəngdə, üçüncü rəngdə burada zolağın rəngidir. Bir də yəni, qapılarında olan zolağın rəngi var. Bir də oturacağın rəngi var. İndi bunlar arasında gedirəm həll eləməyə. Deməli, Bayram və Elçinin avtomobillərin qapılarına çəkilən ağ zolaq. Deyir də ağdır. Bayramla Elçin də ağdır, deyir. Aha. Ağ zolaq. Deyir, Bayramla Elçinin avtomobillərin çəkilən ağ zolaq. Oturacaqların üzü ilə eyni rəngdədir. Deməli, oturacaqlarında da ağdır. Bayramda da, elçində də ağ yazdım. Bu da getdi. Dadaşın avtomobilində zolaq göy. Dadaşda deyir, zolaq göydür. Dadaşın üstündə zolaq hissəsində göy yazdım. Yəni, göy. Fərəz və Mərdan avtomobilində zolaq narıncıdır. Fərəzdə narıncı yazdım. Mərdanda da üstündə narıncı yazdım. Zolaqdan söhbət. Yəni, artıq zolaq hissəsi doldu bizdə. Deməli, Dadaşın avtomobili bunu hesabladıq. Zolanın nərində nədir? Dadaş və Fərəzin avtomobillərin oturacağın üzü göydür. Dadaşla
Fərəcin avtomobilin oturacağının üzü göydü. Deməli, dadaşa göy yazıram, Fərəcə göy yazıram. Bir dənə qalıb Mərdan. Bir dənə yerimiz qalıb. Deyir ki, digərinki ağdır. Digərinki ağ rəngdə. O Mərdandır da, vəssalam. Bir nəfər qalıb. Mərdanki oldu, sən də ağ. İndi mənə sual verir ki, sual belədir. Oturacağın üzü göy olsun. Zolağı narıncı olsun. Kimdir bu? Oturacağın üzü göy olan ya dadaşdır, ya Fərəcdir. Amma zolağı narıncı olan. Bu kimdir? Baxın, narıncı olan Hisaradır. Fərəcin zolağı narıncıdır, zolağın rəngi. Oturacağın rəngi göydür. Bunu soruşur Fərəc. Yəni cavabımız olacaq B variantı Fərəc 25-ci sualda. Hələlik bu qədər. Digər videoda isə digər 25-dən suala baxarıq.